Bugün Beynəlxalq Mətbuat Mərkəzində Qarabağ Azadlıq Təşkilatının təşəbbüsü ilə siyasi və ictimai xadim Əhməd bəy Ağaoğlunun 150 illiyinə həsr olunmuş konfrans keçirilib. Konfransda iştirak edənlər Əhməd bəyin həyat və yaradıcılığından, onun Azərbaycan üçün gördüyü işlərdən söhbət açıblar. Çıxış edənlər Əhməd bəy Ağaoğlunun gənc nəsil içərisində tanıdılmasının vacib olduğunu dilə gətirdilər. Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı Kanal 13-ə eksklüziv müsahibəsində tədbir haqqında təəssüratları ilə bölüşdü. Bizim boynumuza borcudur ki, onunla bağlı tədbir keçirək. Çünki Qarabağ Azadlıq Təşkilatı yaranan gündə öz proqramında belə bir bəddəyə əlavə edirdi ki, Qarabağ Azadlıq Təşkilatı, difai təşkilatı, adamın fəaliyyətinin davamçısıdır, yəni o mənada. Çünki oxşardır problemlər. Bu, bir insan da çəhədinə artıq böyük bir insandır. Yəni, onun fəaliyyətini Qarabağ dövrü, Şuşa dövrü, Tiflis, Peterburg, Fransada təhsil edirlər. Fransada təhsil olarkən, hələ tələbə ikən, onun Reynan adında çox məşhur şərqşünaslıq filosof vardır Fransanın. Onun tələbəsi olubdur və o heç kəsə elə bir dəyər vermədiyini Əhməd bəyə dəyər verir. Onun hələ tələbə ikən məqaləri Fransa jurnallarında nəşr olunurdu. Yəni, belə bir böyük şəxdir, yəni şərqlə bağlı, İslam dininlə bağlı. Ondan sonra da bu ermənilərin işğalı zamanı 1956-cı illərdə çox böyük ehtiyac var insanlar bir araya gətirməsində, müdafiəsində, yəni difai müdafiə deməkdir. Onunla bağlı çox böyük, əziyyətlə öyrə işi gördü. Bir araya gətirə bildi, dəstələr yaratdı, ermənilər terror edirdi, onların qarşı strategiyasına çıxardırdı o dövrdə. Rusiya İmperiyasının tədqiqi neydi Azərbaycan? Onu eləmək çox çətindir. Demə o, qeyri-mümkünün hansı əziyyətlərlə onu eləyir, hansı həyatı üçün təhlükələr vardı. Yəni, o baxımdan məndir. Onun sonraki gənc türklər dövründə də Türkiyədə millət vəkili oldu, ondan sonra Atatürkün dövründə də oldu. 1918-20-ci illərdə Azərbaycan Demokratik dövründə burada fəaliyyət göstərdi. Erməninin qarşısına Azərbaycan ortaya çıxıb güc göstərməsə, erməni geri çəkilməyəcək. Bu baxımdan da biz Əhməd oğlunun həyatını, fəaliyyətini öyrənməliyik. Akif bəy, sizin fikriniz maraqlıdır. Təhsil məsələlərində, dərsliklərdə Əhməd bəy Ağaoğlu kimi şəxsiyyətlərimizin gənclərə, tələbələrə tədris olunması, onun haqqında biliklər verilməsi sizcə vacibdirmi? Çox vacibdir, çox vacibdir. Mən həndə biz həyəcan keçirirdik ki, biz bilirdik bu illər onun tanıdılmasının güzəlliyidir. Biz narahatlıq ki, dövlət səviyyəsində qeyd olunacaq, olmayacaq. Çox yaxşı ki, qeyd olundu, qərar oldu. Amma orta məktəblər demək olar ki, ali məktəblər demək olar ki, onun fəaliyyətinə yer ayrılmır. Çox minus. Yəni, yenə də deyirəm ki, bu insanın həyatını, onun baxışlarını, elmi nəzəri baxışlarını, onun fəaliyyətini öyrənmək bugünkü Azərbaycan üçün çox vacib, bugünkü gənclik üçün çox vacibdir. Ona görə də mən hesab edirəm ki, bu məsələyə də yəqin ki, 150 illik tədbirlər keçirilir, onun içərisində təhsil nazirliyidir, Azərbaycan rəhbərliyidir, məsələ bağlı düşünürlər, müəyyən adımlar atacaqlar, amma çox vacibdir, Azərbaycan üçün vacibdir, onun üçün yox, Azərbaycan üçün çox vacibdir.